İstərdiniz siz bu məsələlərlə bağlı? 70 yaşım var. Bəli. Yəni bizim burada Almanya'yası var. Uşaqdan danışır zəhmət olun. Uşağım müharibələyə getdi. Stresdən bütün tükü töküldü. Yaralandı. Yaralansa da getdi irəli döyüşə. Büyünləri uşaq xəstədir. Onun iki uşağı, yoldaşını mən baxıram. Bu qadının sözü olmasın, dolanmaq çox çətindir. Vallahi yarım kilo ət ala bilmirik, dolanmaya bilmirik. Səhərdən də hələ siftə eləməmişik.